WhatsApp'ı. Yok, WhatsApp yok yazan. O WhatsApp'lı olan nömrəni verir. Uşaqların yox, WhatsApp-a gündəlik yazır. Kimin uşaqları? Gedib girmişəm oğlunun yanında yaşayıram. Niyə? Mən Bakı adamıyam. Nənə baba həyətim idi. İnancı mən də məcbur gedib oğlumla yaşayıram. Düz bölünmədi, həyəti pulunu vermədilər. Halbuki o həyət dədə-baba həyətimiz idi. Pulu danışanda deyəndə dedilər, budur. Götürürsən götür, götürmürsən götürmə. Artıq nə deyə bilərdim, heç nə. Uzun müddətli siz artıq Nazirlər Kabineti, Maliyyə Nazirinin qarşısına gedirsiniz. Hələ ki, bir irəliləyiş yoxdur mu sizin işinizdə? Yox, yox. Hər dəfə hələ bir söz deyilir. Gedirik, yenə yığışırıq, gəlirik. Allaha təvəkkül. Görəyim nə olacaq. Bizdə həmişə şəxsi həyət olub. Ömür boyu da mənim atam vergi verib də. Ancaq bizdə gəlib hesablayanda həyətə hesablamadılar. Həyətdə tualet var, onu hesablamadılar. Məndə kvadrat onsuz da azdır da, 10 kvadrat sahəm olur mənim çərisi. Deyirəm ki, bəs həyətdə də hesablayın da, biz axı ömür boyu mənim atam verib, indi o rəhmətə gedib. Deyir, mən get kadastr xidmətindən kağız gətirəm. Deyirəm, mənim indi atam rəhmətə gedib, mən onunla o dövrdə nə kağız alıb, nə kağız almayıb, mən axı hal-hazırda bilmirəm. Rəhmətə gediblər, nənəm gedib, babam gedib, atam gedib, cavan rəhmətə. Mənim adıma keçmişdi həmin sahələr. Ona görə mən getdim, şikayət də verdim. Dedim ki, bəs mənə həyətimi xahiş edirəm, hesablayın da. Onsuz da mənim kvadratım azdır. 10 kvadratda mənə yaxşı pul verib. Mən nə almalıyam ona? Getdim, torpaq aldım ki, ev tikim. Torpağı da indi icazə vermirlər. Türkanda almışam, orada icra hakimiyyəti icazə vermir ev tikməyə. Tikintiyə şərait yaratmırlar. Yo, deyir ki, siz ancaq burada əkib becərməlisiniz. Mən də o 10-12 min pulla mən nə əkim, nə becərim orada. O sahədə icazə vermirlər. Sahənin hektarın böyük olsun. Alacağınız məbləğ nə qədərdir? İndi buradan alacağınız məbləğ. Biz bilmirik ki, hələ nə qədər verəcəklər. Mənim 10 kvadrat sahəm olur. İndi nə verəcək? Biz mən o boydana həyətim olur. Bu sanitar uşağının pulunu verməlidir. Bir fikirləşmir ki, 10 kvadrat olan sahədə. Bəs bu adam hara gedir bəs? Sanitar qovşağıdan istifadə eləmişəm də, bu da həyətdə olub da, həyəti də verməlisən, onu da verməlisən də. Hamısını kəsiblər sahələrimizi. Tək-tək də gedirik, danışırıq, heç kəs bizi qabul eləmir, sözə qulaq asmır. Deyirlər ki, niyə indi şikayət edirsiniz? Mən 14-cü ildə şikayət eləmişəm də, axırıncı çıxmışam o sahədə. Çıxmırsan da olmur axı. Gəlir, uçurdur səni. Heç biz qaz yox, işin yox, tərəfə yox. Biz necə yaşamalıyız? Öz torpağımızdan məcbur, mənim ata-baba mülküm olur. Bir heç olmasa nəzərə aldı, bir var ki, hökumət evindən çıxardasa, bir də var şəxsi həyətdən. Mənim babam oranı 1900-cü ilin əvvəllərində almışdı. Atam 25-ci ildə həmin o həyətdə anadan olub. Biz də bütün nəsil hamımız, mən 60-cı ildə mən də orada doğmuşam. Bizi çıxartdılar, atdılar bayraq. Qalmışıq indi belə. Bax, hər dəfə gəlib gedirsiniz də bu Nazirlər Kabineti, Maliyyə Naziri. Hələ indi nə qədər sizə bir köməkli eləm varmı, ya yox? Hələ də bəyən vəziyyət yaxşı idi. Dövlətləri fikirləşsin də. Deməli, o 28 maya gedən küçə, yəni köhnə Füzuli küçəsindən. Gör, onlar neçə ildir köçüblər. Onlar da 1500-dən alıblar. 15 il, 20 il bundan qabaq. Bizə də hindi verir 1500-dən. Mənim hələ evimin yerində yaxşı idi, park salıb. Onun da öyrəsində evlər var. Hal-hazırda da mənim indi evim, indi də gəlir. Onlar qalxdı. Siyahlarda, yəni gedəcək. Mənim indi də 20 kvadrat sahədə yaşayıram mən hal-hazırda. Məndən də indi ora gedəcək. Onda mənə nə verəcək? Pul dəyərdən düşür deyir. Pul əlbəttə dəyərdən düşür. Yox, biz o vaxtı kvadratı 600-800 manat idi evlərim, düzdür. İndi bax, mənim düz evimin yanında, hal-hazırda yaşadığım evin yanında, təzə pilin yanında da evimiz. Orada evin kvadratı o vaxtı, hələ onlar söküləndə, 800-də zadı idi. Amma remontsuz evlər. Onda da 1500-dən verildi kvadratı. Hal-hazırda həmin sahədə kvadratı 2500-3000-ədir. Və sən mənim 1500-dən çıxardırsan kvadratı, özlə mənim axı, mən bu evdə yaşayıram axı, suyum, qazım, remontum var axı. Sən amma quru daş divarı 2500-ə verirsən. Bəs mən necə alım, mən səndən istəmirəm pulu. Mən ev istəyirəm, çıxardırsan məni evlə təmin elə, öz yerimlə. Mən şəhərdə anadan olmuşam, mən niyə görə kəsləri gedməli? Mən gedib niyə Türkanda almalıyam sahəni? Cəhənnəmə almışam, heç tikməyi də mənə icazə verir. Sizin evdə sökülüb, yoxsa? Sökülüb, neçə müddətdir? 16-cı ildə.
Və 16-dan da bu günə siz gəlib gedirsiniz. Gəlib gedirəm deyəndə ev aldım, o da balaca flosudur. Həmin yaşayır. Mən özüm 2-ci qrup əlliləm. 2 ayaqdan da şikəst qızım. 2 nəfər 23 kvadrat ev almışım Bayılda. Və orada da yaşayırsınız. Hə, indi də oranı da sökürlər, arazi atacaqlar bilmirəm. Orada sürüşmə zonası olduğuna görə. Sürüşmə zonası. Bayılın quruqudur, amma sürüşmə zonasıdır. İndi deyirlər ki, köçürdəcəklər. Açan köçürdəcəklər bilmirəm. Mən bir uşaqla şikəsinə qalmışam. Və bu günə qədər də heç bir irəliləyiş yoxdur. Heç bir irəliləyiş yoxdur. Nə qədər şeylərini də köçməmişdən qabaq getdim ki, ev axtaram kirayada. Gəldim, gördüm evimin şeylərini, oğrayıblar, nə qədər şeylərimi. Qız da evdə oturub, başlayıb ağlamağa, mən deyib qorxuram bayra çıxım. Həyətdə heç kəs yox idi, hamı köçmüşdü. Qız da çıxmadı bayra qorxuna. Nə qədər şeylər, televizor altı, nə? Hamı o vəziyyətdədir, hamı. Tək yox, biz də onu, mən də fevrin mayıs 93-də çox pis vəziyyətdə köçdü. Fevral ayında yaxşı suyun altında sağımızı, solumuzu hamısı sönmüşlər. Sosun torpağın içində. Evimin beşləri məcbur idim, gedim kənarda qalım, sabah gəldim ki, içini oğrayıblar. Çox pis vəziyyətdə, parbalım var idi, 30 kvadratlıq vermədi. Cavanşir idi, İbrahim idi, Səməd idi, dəfələrlə gəlirdilər evə, çıx, onsuz da bu vəziyyətdə. Bu cür də verilir. Ancaq haqqımızı yedilər. Haqqımızı. Məmurların biz gedib evinə deməmişik ki, çıx. Onlar bizim evimizə gəliblər. Amma haqqımızı düz verəkilər, biz də çıxarmış. Sizin bax, bu problemin hal-hazırda bu əsəbdən yaranır da? Bəli, pis vəziyyətdə əsəb keçir. Görünəcə əsəb. Biz haqqımızı istəyirik. Biz onların evlərinə gəlib ciblərinə girmirik ki, onlar bizim cibimizə girir. Onlar bizim haqqımızı yeyir. Biz haqqımızı da versinlər. Biz tək getmişik, müraciət eləmişik, amma təkcə səs çıxmadı. Mən hamımız bir yerə yığışıq.